بسم الله الرحمن الرحيم والصلاة والسلام على سيدنا محمد وعلى آله وصحبه وسلم أجمعين ديال حرمات القرد شوبازلر السلام عليكم ورحمة الله تعالى وبركاته رمضان وسخيلوس الله سبحانه وتعالى دن أرزو وتمنيمز بوت تغمز قبول قبوليتسن قل دغمز لمزلار لمزل ياب تغمز دعالار خير صدقالار مزبزدن قبوليتسن إن شاء الله Həssələrimizə şifa, borzlarımıza ədə, süfrələrimizə bərəkət olsun. Amin. Bəli, muhtəram izləyicilərimiz. Ramazan ayı gözəl bir aydır. Və bu aydan cəraçımızdan istifadə görəğün. Hər insanın haqqı var öz nəfsini doğulasın, təğyir etsin. Və aql insandiki bilir gəlalətliğini, o gəlalətliğini tərk edər, düz yolu tutacaqdır. Və Ramazan ayı övgümüzdə bir gözəl bir fürsətdir. Gəlalətlərimizdən o yan ağın və gəlalətlərimizi doğul yaqın. Bixsıq Resulullah sallallahu təala alayhi və sallam nə gözəl bir hadisdə buyurur ki, dir Ramazan ayı girdığı zaman cənnətin qapıları açılır və cəhənnəmin qapıları bağlanır və şeytan da əllərini o bağlanır. Yəni odur ki, bizdəri ne güzel de bir efendimiz sallallahu aleyhi ve sellem terğib eder ve teşvik eder. Bu Ramazan ayının ruhaniyetine, bu Ramazan ayının faydasına o diçi yani insan her daim ibadatını yaptığı zaman zevk alır. Ve aynen vakitte insana neler vesveselerler şeytan bir beyi senin düşmanın odur. Her daim vesvese uğrarsan ama bu ayda senden ıraktir, bağlanıktır. Onun için üzerimize fırsatlar çoktu. Birincisi tövbe dağı əgər gəldisə, hiç namaz qılmırsaq, xarab yollardaysaq, dönəğin Allahu subhanahu wa taala. Əgər gəldisə, bəli, biz namaz qılırıq, elhamdullah, muharimatlardan uzaq, amma muqəssirik, o təqsilin məzən dönəğin. Efendimiz sallallahu taala alayhi və sellem ayının güzəy bir hadislərdə açılır bizimçinki, deyir o insan xusranağın içindədir, xaibdir. Əgər gəldisə Ramazan ayı gəldisə, Ramazan keçdiksə üzərinə o Ramazan ayında Allah Subhanahu ve Taala'nın gufranı nail olmaz. Yani bu güzel Ramazan'da eğer geldiyse Allah Subhanahu ve Taala'ya düz olmadıysak, Allah Subhanahu ve Taala'ya güzel şekilde ibadet etmediysak, eğer Allah'ın mağfiretine nail olmadıysak, manası bir hasaret içindeyiz. Allah korusun. Ramazan ayı fırsatı ki insan Kur'an-ı Kerim'e dönsün. Kur'an-ı Kerim'i okusun, tedabbur etsin tatbik etsin. Okuduğu ayetleri, ahkemleri hayatında tatbik etirsin özünü. Diri Allah subhanahu aleyhi Quran'da, Kur'an'da faiz faizi faiz yemeyisin. Yalan deme, yalan demeyeceğin. İçki içme, içki içmeyeceğin. Ramazan ayı büyük bir fırsattı insanı doğrulamak için. Ramazan ayı fırsattı öz nefsimizi tenkiye edagın, kaliblerimizi düz edagın, irtika edagın, gafil makamından taib makamına. وجو الارمزة حقّتا غيلدا حسادتا بغضّان بتشليقن تمزليقن أزنهن. أونيت سباق نفند مسال الله تعالى عليه وسلم تخبر حدّث درندا بذراء تغلّر التكافل الاجتماعيّدا. وبدعئن بالفرسان طي إنسان تكافل اجتماعي نناسيدا بباسيدا قوشسيدا أرخداشيدا أقربالايدا دزول مغصلا ملمغم. رسوله أكرم صلى الله تعالى عليه وسلم عقبة حزرت لعقبة بن عامر صحابي كرمنا بيردير للرفين من صلى الله تعالى عليه وسلم ووصيته دروزنا حتى دروزنا وبوصية أصحابية وقيامت قدر بتن أمتي محمد صلى الله تعالى عليه وسلم من فردنا يتسم بالوصيات يا عقبة صل من قطعك نجيزل بو بالزال نستري بالبمزية يا خون الله غني رغدش صل من قطعك نيب O sənə kim xonşu olsun, xısımı olsun, arxadaşı olsun səni tərk edib sormuru? Get onlar sorucun. Yoxsən gəlsən mənə, mən sənə gəlrim. Sən gəlsən mənə, mən sənə gəlrim. Yox, bizdə nə yaparıq be askərə? Kiçəri öçüşkəri bir, bir dənənə sorduysau, özü gəlmədisə yox, yəllə yəllə mən üzərmi etdim. Birçəri özünün sırasıdır. Peygamber sallallahu teala aleyhi ve sellem bu vasiyat eğer geldiyse biz anladıysak, hakikat yerine getirdiysak beklemer onun gelmesini. O gelmedi, sılat i rahmi yapmeli ama sen gitti o zaman sılat i rahmi yapsan. Silmen kata'ak bir güzel bir dersti. Bu hayatımızda gereçim anlayan özün eğer geldiyse biz kata etmişsek veya o tabirisi bizler kat edipti yapağın Efendimizin sallallahu aleyhi ve sellem'in vasiyatını hayatımızı fırsatta değiştirelim. Və Ramazan ayı böyük bir fürsəntidir. İnsan oruc olursa səhərdən səhər sabah namazından məğrib namazına qədər bu gözəl vaxtları yeməkdən, içməkdən, həpp-ül-mələzati hayattan uzaq düşübdi. Aclığa, susuzluğa, yorğunluğa təhamül edir. Nə yapsın? Fakirləri, miskinləri, məzlumları şüəlləndirir. Və bullar nəyəpar? Özü üçün bir həfiz, bir dafidir. Bu kimi insanlara əl uzatsın, yardım edirsin. Ramazan ayı böyük bir fürsətdir iradatamızı quvatlandırmaq üçün. Kimisi baxasan, afedəsiz, afedəsiz içki içəndir. Amma Ramazan ayı gəldiyi zaman bu ayı kəmilətdən içki içməz ihtiramım bayı. Baxasan, di, mən istərim tərk etdim, amma edə bilmirəm. Sən nə şəkildə bu ayda bu içkidən, bu xarab kötülükdən, bu haramdan uzaq oldu? İrada olduğu zaman bir əyərinə bütün ömrü yırak kalabilirsin. Bir fırsat, Ramazan ayı bir fırsat hayatımızda. Ramazan ayı güzel bir insanın kalbinde teğiretler isterse o yapabilirsin. Mesela istesen, harap yollardan uzak olasın. İstesen, me'ni dinlemekten yırak olasın. İstesen, zıgaranı terk edesin. Bu oruç sadece bir fırsatı, bu kötü işleri sana yardım eder. Teğirete nail olasın, düz yolları tutasın. Ramazan ayı aynen böy bir fürsandır ailəmizdən oturmaq, ailəmizdən söhbət etmək, uşaqlarımıza nəsihət etmək. Bəlkə bəzəri səbəhtən səhəb işinə. Allah razı olsun, Allah quvət versin. Yəni həqiqətən e, züruf zəhmətliğidir. Hər kəs icarə istiriversin, mülkdə bahalıqdır, züruf məişət bahalıqdır. Dollar qalxıb dollar yəni, yəni hər kəsin başından o qədər bir müşkiləti vardı məişətdən. Muayenehide soğuktur. Edebilmeli gün ortaya mağında ehlatiden otursun. ya da Şəm hali ehlatiden otursun. Ramazan ayı büyük bir fırsat. Bu fırsatı elimizden geçirtmeyelim. Aziz kardeşlerim. Ramazan ayı suhullukta beraber yapabiliriz. İftarlığımızı beraber geçirebiliriz. Bu vakıtlarımızı, fırsatlarımızı elimizden geçirtmeyelim. Tehlikeye yağın. Ve son olarak in Ramazan ayı büyük bir fırsat bizler için. O ki axlaqiyatımız doğul yağın. Baxın əfəndimiz sallallahu təala alayhi və sallam hadis-i şerifdə buyurur: "Mən ləmiyə də qavli zuri və aləməl bih." Əgər qaldısa bir dəna çötüz sözləri tərk etmədisə, zuru, yalanı tərk etmədisə, Allah subhanəhu və təalanın heç bir ehtiyacı yoxdur onun dilini tutmağına, yemək yeməməyinə və su içməməyinə. Allah subhanahu ve taala bizlerden istir bütün cevarehimiz, bütün bedenimiz oruç olsun. Gözlerimiz oruçlu olsun, ellerimiz oruçlu olsun, ayaklarımız oruçlu olsun, kulağlarımız oruçlu olsun. Bütün cevarehlerimiz, bedenlerimiz oruç olsun. Onun için son nasihatim insan gerəkim Ramazan ayına bir fürsət alsın və özünü daha öcə atırsın və düz yolları tatbik ve düz yollarda kalsın. Sizlerden bir daha buluşmak üzerine Allah'a ismarladık. Şan ve esen kalın. Esselamu Aleyküm ve Rahmetullahi Teala ve Berekatuhu.